Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə, Şirvan şəhər polis şöbəsinin əməkdaşları tərəfindən şəhər ərazisində vətəndaşları dələduzluq yolu ilə aldadan və bununla da zərər çəkənlərin xeyli miqdarda pulunu mənimsəyən şəxsi saxlayaraq məsuliyyətə cəlb olunması istiqamətində əməliyyat tədbirləri həyata keçirilib. Polis əməkdaşlarının keçirdiyi əməliyyat tədbiri nəticəsində şəhər sakini Cavid Aslanov saxlanılıb. Araşdırmalar zamanı məlum olub ki, Cavid Aslanov şəhər sakini olan 3 vətəndaşın etibarından istifadə edərək onlara xəstəlik və əlillik təqaüdü düzəldəcəyi, eləcə də işə təmin edəcəyi barədə vədlər verərək zərər çəkənlərin ümumilikdə 8500 manat pulunu dələduzluq yolu ilə ələ keçirib. Faktla bağlı Şirvan şəhər polis şöbəsinin istintaq bölməsində cinayət işi açılıb. Cavid Aslanov barəsində şəhər məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.